Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanalımız dərzlərimiz. Yeni bir həyət evimiz satışa çıxıb. Bu həyət evi Xırdalanda yerləşir. Kupcalıdır. Qiyməti 42 min manatdır. Cüt daşla tikilmiş həyət evidir. Çox əla bir təklifdir həqiqətən. Qiyməti də super qiymətdir. 3 otaqlı 42 min manat. Belə gözəl, geniş bir həyət yanı sahəsi var, baxın görsünüz. Dayanacağa yaxın bir ərazidə yerləşir, yəni. Deməli, Memar Əcəm metrosunda işləyən marşrutlar bu evin hardasa bir 200-250 metrlik məsafəsindən keçir. Gözəl bir təklifdir həqiqətən. Yerdən kürsülüdür, 3 otaqlıdır. Orada su çəni var, hər ehtimala qarşı zapas su çəni qoyulubdur. Su kəsilən deyil bu ərazidə. Deməli, kombi gördüyünüz kimi yığılıb ora. Burada çöldə bayır üçün ayaq yolu düzəldilib. Görürsünüz, qapısını göstərirəm sizə. Çox gözəl bir variantdır. Sənət Kupca birbaşa asan xidmətdə notar usta alıcının adına oformleniya aparılacaq. Çox əla bir təklifdir həqiqətən. Evin yanına keçməyə buradan belə bir xod var. Orada görürsünüz, qapı görünür. Qladovqadır, o da bu evə aiddir. İmumi 3 otaqlı, yerdən kürsülü. Təcili satılır. Təcili satıldığı üçün də dəyərindən aşağı qiymətə təklif olunur. Keçəcəm evin içərisinə doğru, dolğun məlumat verəcəm sizə. Hal-hazırda dəhlizi çəkib göstərirəm sizə. Qeyd etdiyim kimi, ev kupcalı evdir. Sağda yerləşir belə bir mətbəx. Pəncərəsi öz həyətinə baxır. Xanam ev eli var. Kombisi var, telefon xətti var, internet xətti var. Keçəyəm buradan, sanitar qovşaq. Gözəl bir sanitar qovşağı var. Əla təmirlidir. Baxın, asma tavanla işlənilibdir. Çox gözəl təmir edilib, həqiqətən əla təmir edilib. Burada yerləşir belə bir yataq otağı. Burada da qeyd etdiyim kimi pəncərəsi öz həyətinə baxır. Dörd bir tərəfi cüt daşla işlənilib. Burada yerləşir digər bir yataq otağı, üzr istəyirəm, bura qonaq otağı, lazımı qədər iri ölçüdədir, görürsünüz. Qiymət 42 min manat, real alıcılara cüzi endirim də etmək mümkündür, real müştərilər əlaqə saxlasın. Burada isə yerləşir digər bir yataq otağı, sənət kupca, 3 otaqlı kupcalı. Arenda.az kanalına abunə olunun, hər gün yenilənən videolarımızla ilk olaraq siz tanış olun. Bugünə bu qədər. Sağ olun, salamat qalın.